Bakı şəhəri və Abşeron yarımadasında, həmçinin regionlarda yerləşən mərkəzi və məhəllə daxili su anbarlarının yuyulması işləri yekunlaşmaq üzrədir. Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin balansında olan içməli su anbarları ildə ən azı bir dəfə yuyulur və dezinfeksiya edilir. 2023-cü ilin tədbirlər planına uyğun olaraq Bakı şəhəri və Abşeron yarımadasında, həmçinin regionda ümumi həcmi 790 min kubmetrdən çox olan 987 anbarın yuyulub təmizlənməsi nəzərdə tutulub. Ötən müddətdə ümumi tutumu 742 min kubmetr olan 970 mərkəzi və məhəllə daxili anbarın yuyulması təmin edilib. İlin sonuna qədər digər anbarların yuyulması işləri yekunlaşacaq. Su anbarının üçdə bir hissəsi boşaldılır. Dibində yığılan çöküntü, lil, mexaniki qaydada belə deyək, qarşılıqlı olaraq təhliyə olunur su anbarından. Geriyə qalan belə deyək, çöküntü isə mexaniki qaydada işçi qüvvələr vasitəsilə su anbarına xaric olunur. Bundan sonra isə su anbarı yuyulur və zərərsizləşdirilir. Dövlət Su Ehtiyatları Agentliyinin balansında olmayan və mənzil tikinti korporativlərinə məxsus su anbarları da ildə ən azı bir dəfə yuyulub təmizlənməlidir. Bununla bağlı mənzil tikinti korporativləri məlumatlandırılır. Əhaliyə verilən içməli suyun təhlükəsizliyi üçün anbarların yuyulub təmizlənməsinin zəruri olduğu onların diqqətinə çatdırılır. Təəssüflər olsun ki, çox bir hissə mənzil tikinti kooperativlərinin su anbarları yuyulmur vaxtı-vaxtında və təmizlənmir. Buna görə də bir sıra abonentlər tərəfindən şikayətlər, haqlı iradlar, belə deyək, şikayətlər daxil olur ki, bunların araşdırılması və aydınlaşdırılması zamanı sırf su anbarlarının vaxtında yuyulmaması səbəbilə çöküntülərlə abonentlərin, belə deyək, mənzillərində narahatçılıqlara səbəb olur. Mənzil tikinti kooperativləri su anbarlarının yuyulub təmizlənməsi üçün bu sahədə ixtisaslaşmış təşkilatlara və ya yerli su kanal idarələrinə müraciət edə bilərlər. Anbarların yuyulması tərəflər arasında bağlanmış müqaviləyə uyğun olaraq kooperativlərin vəsaiti hesabına həyata keçirilir.